İçəri iş alətləri ilə dolu torbalarını, çantalarını divar dibinə söykəyib, soyuqdan büzüşmüş halda var gəl edən, gəlib keçənlərə, yanlarında maşın saxlayıb ləngiyən adamlara ümidlə baxan bu insanlar əvvəlcə danışmağa tərəddüd etsələr də... Xanım, yandırın onu, xanım! Bu cəmaati nə tər qorxudurlar, hamı qorxur danışmaya. Yuxarıda bazı mamurlar oturublar, bazı mamurlar. Yani hamısını demamaz, yaxşısı da var. Halkı fikirləşənlər də var, sağ olsunlar. Halkımız ona göre yıxılır ki, bizim qaydımıza qalan yoxdur. Halk yaşaya bilmir və imkansızdırlar. İş yoxdur. Yoxdur iş. Hansı şirkətə gelsən, biz işə götür, müqabilə bağla işləyək. Deyirsən iş verənsən, müqabilə iş verənlik deməkdir. İmkan vermir yaşaya. Deyir ki, benimkiler yaşasın, seninkiler yaşamasın. Her bir aileye ayda 700-800 manat maaş verirse, vallahi billahi ailede ne dava olar, ne kırgın olar, ne boşanma olar, hiçbir şey olmaz. Bunu ben size eminim. Lap gelin, ispüte neden de keçirebilirim. Aile, her bir ailenin... Yaşanıb bu işsizliyim. Bəli, bu dəqiqə bizim ailədə, burada nə ki mən... Təhsil alan var mı, məktəbə gedən var mı və bununla bağlı... Məktəbə gedənimiz yoxdur, amma ki imkan pisdir, vəziyyət pisdir, yaşamaq çətindir. Ailə, mənim ailəm çox böyük, böyle quruluşu ilə əlaqədar olur, ailəm çox böyükdür. 14 ildir bu fəalə bazarındayım. İstəyirəm, zəhmətimlə, əlimin qabanı ilə qazanım, amma... Halkım koyup etsin ki, televizyonda işsin ki. Ne kadar basit olumum, Naksimondadır. Bir kaçırık. İmkan vermir yaşaya. Değil ki, benimkiler yaşasın, seninkiler yaşamasın. Sizin onunla probleminiz olur mu? Neyse, problem oldu ki, imkan vermir. Naksimonda yaşayam, ustayam. Hele Naksimonda da işleyirəm, Naksimonda da yaşayırım, Naksimona kurban olur. Adasını alım, torpağımdır, vatanımdır. Ona göre bir insana bile yıkışıp ki özü de bilmir. Ailesini, uşağını, burada atanlar, kaçanlar var. Aile problem de var. O da ki düzlük. Düzlük yakışıydı. O bak, yakışıydı. Ama bilirdi. Ona da göre ki, Naksıbanın kaçırık. Benim iki mertebanı bir meşri mühim bilim. Başta bana, benim ona da basırız ki çölek kazanak. Oradan gelmişsiniz, adınız nerede? Ben Cəlilabad'da. Niye buraya gelmişsiniz oradan buraya? İşlemeye. Orada iş yoktu mu? Orada da öyle böyle. Aydayın olmalıydı işte Marcan. Niye iş yoktu Aksakal'da? Niye siz saat neçeden akşama kim burada böyle dayanırsınız? İş yoktu ki gelmişim buraya işlemeye. Vaziyet çetindi. Aile böyüydü. Biraz gündelik kazandınız ne kadar oldu? Harada, burada. Haftayla bir iş olur, bir de arada olur. Vaktinde verirler mi sonrasında? Mesela gelirsin de verirler vaktinde. Ne dedim, bana sahip olur. Yok, o çağısın işlerdir. Sahip işlerdir, bunu verirler. İlkidin lan. Bunumuzu verirler. Helal olsun. Kimler vermiyorlar? Mesela imkanlı şahslar, yoksa şahsı bundan neyse olur yani? Yok, verirler. Bunların bunu verirler. İmkanlı şahslar yolluyor. Kim isteyen bir şeyde çıkıp kaçıp gelsin buraya. Neye göre kaçıyor? Gelir ben de işte. Hayır bacım. Sansır ayından, sıraksan. Lan gelenden. Niye buradasın? Ne sabah bu? Buna göre iş yoktur ayında. Bu yakınlarda ben geçtiğim bir mesajı işledim. Kasım diyor. Bir ustam kaçıyor. Ha? Yaxşı, bunu başa düşürük. Usta neye göre kaçıyor? Yaxşı, bir usta kaçıyor. İki usta kaçıyor. Üçüncü köpeği oğlu usta da kaçıyor. Ha? Gelirsen, deysen bu işi görürsen, pulu verirsen, verirsen. Başı hırda hırda çiçke pulu vermiyor. Bu çiçke pulu vermiyor. Bu benim ancak yol pulumdur. Benim evimde aile satın yok. Mesela siz evvelden ne kadar dağıtırdınız ki sonradan o növrak işte vermiyor. Vermiyor. Kıymetten asılı değil. Vermiyor ben. Bir şirket değil, böyle kasmıyor işlere dağılıyor. Maalesef. Mesela şimdi siz bu kadar alacaksınız ama kurtaranda size vermiyor. Vermiyor. Niye? Vermiyor. Al koyun ki pul yok. Ben işlemişim, memurum evde. Biz işlemezsem. Ben durumu kesildim. Ben gidip şikayet de eylemişim. Bana bir tane kağız verin ki git mehkemeye ver. Ben 150 manata göre... Hansı memurun evinde kardeşim? Adını bilmiyorum. Keşlerde adını bilmiyorum.
vəzifədə işləyir, adını bilmirəm. Mən getmişəm Moskovskidə müəllimə hansı 20 il neçədir. Getdim ora şikayət elədim. Bir dənə kağız verib sənə get məhkəməyə ver. Mən 150 manata görə məhkəməyə 1000 manat ödəməliyəm dedim. Məhkəməyə ver 150 manatma. O xalqın bu vəziyyətə düşməsi rüşvət, korrupsiyadır. Həkimə gəlsən ver. Ve keçen defa televizyonda gösterdi ki Cəlləbatda üzülsün hamile kadın öldü. Neden öldü? Pulsuzluqdan, imkansızlıqdan öldü. Bunu mən size subut deyilə bilərəm. Lübəy bir vəzifəli şahs köyünə pantar giyilsin, bir tane gizli maska koysun. Mən gedirəm ona, ona subut deyiləm ki korrupsiya var. Canan prezident gecə gündüz televizyonda çıxış edir, deyir ki korrupsiya son, bunlar elə bir ki saymamazlıq edirlər. Bu ne deməkdir ki? Demokratiya deyil, azadlıq deyil. Bu niyə cəmiyyətə azadlıq demokratiya vermirlər? Bəzi məmurlar nəyə görə? Mən 9 yaşım var. Bu yaxınlarda Əzbəyovda şirkətdən çıxmışam. O böyük binalarda. Böyük binalarda. Gövdələnlərdə prorav işlədir, şirkət pulu verir prorav. Səlim. Prorav işlədir, cibinə qorxurlar. Süründürür dalanlar. Mən orada 3 aydır işləyirəm, aldım 600 manat pul olur. Ha, evdə birinci qrup 50 manat, 50 manat 50 pul yazırlar. İkinci qrup 50 manat alır. Şikayət edirəm Turaxanda deyir ki, 50 manat pensiya yoxdur. Ona atılmış uşaq var, uşağın 6 yaşı var, metrikası yoxdur. Metrik ala bilmirəm mən ona. Hara gedirəm uşaq istəyirlər, hara gedirəm Turaxanı zaxsa deyirlər ki, anası gəlsin, anası atıb gedir bu uşağı. Yoxdur uşağın anası. Atası da əlildir. İrana aparıram, yoxdur, imkanım yoxdur. Çıxmışam, birinci, birinci günü buraya. Bugün birinci günü? Birinci günü mən buraya gəlmişəm pula görə. İki iş axtarım tabi özümə. O da heç nə iş yox. Baş şirkətlərdə də işlerim bu binalarda vermir. Allah qollar kimlərində gəzdirirlər, süründürürlər arxalarını bizi. Vallahi billahi deyirəm, bu göydəki Allah'a and olsun, heç bir vətəndaş istəməz ki, bu soyuqda, bax bura xəstəlikdir, bir növ vərəm xəstəliyidir. Heç kim istəməz ki, gəlib burada dursun, bu soyuqda. Yaxşı şirkət olsa, yaxşı zavod olsa, gecə gündüz cəmat işləsə, ailəsini dolandırsa, heç bir problem olmaz, vallahi billahi olmaz. Mən bayaq da dedim, istəyirsiniz gəlin İspitaniyadan keçirdək. Böyük bir vəzifəli şəxs gəlsin, keçirdək İspitaniyadan. Ailədə bax uzarın verilişidir, sonra o Elgizin verilişi, onlar nəyə gedirlər ora? Nəyə görə gedirlər? İmkansızlıqdan, olmamazlıqdan. Yoxdur imkanı, nə hardan gətsin, gedib oğurluq eləsin, tutsun, polis sonra desin ki, sən cinayət edibsən. İndi birinə bir şillə vursan, deyər ki, cinayət edibsən. Bax nə inəsin bu adam? Millət məcburən gedib oğurluq eləyir. Günəşlikdə işləmişəm, 16 mərtəbəli binadır, üstündə istiyaşka vermişəm. İşləmişəm, buradan uşaqlar da aparmışam. Onu neçə gün işləmişik? 190 manat mənim pulumu kəsiblər. 2 gündə onların pulunu kəsiblər. Bak, günəşliyin o bülgülü binada. Gedib deyəndə də deyik ki, kime istəyirsən şikayətini vecimə də deyik. Bir dənə ona rast gəlmişəm. Ondan qarşı qeyri. Çox adamın evində işləmişəm. Apar göstərə bilərəm, çox razı da qalıblar, pulumu da verirdilər. Çörəyimə çıxmışam da, mən də. Baxsın da, baxsın ona, baxsın ibrət götürsünlər ki, fəhlə bazarında burada damat, yağışın altı ki, həm damatı dipdə gəlir, BMW-də gəlirlər, öz keflərindədir. Niyə baxmırlar? Baxsınlar, hamısı fəhlədir, hamısı qara fəhlədir. Mənim burada qazan yerim qaşayır. Mən burada narazı görürəm. Kimdir, özü yalandır. Ondan sonra mən qazan yalan gəlir. Bir de, bu yukarı yer. Ona göre o. Mən qazancım var. Mən qazancım olmasını dedəlim dövlət üçün işlədim. Kazancım yaxşıdır ki, burada bu da işləyir. O boş sözüdür. İmkan olsaydı burada gəlib qalmaz, öz evində qalardı. Necə olar? Qorxusundan deyir elə. Gülüstər düzgünü sevir. Ona görə ki, sevir ki, haqqı deyirsən, haqqı da sevən yoxdur. Hamısı deyir ki, gəti ver mənə, yaşa. Yoxdur, yoxdur. Mənim günahım nədir? Yaxşı, mən də Azərbaycan xalqıyam. Dağlarda döyüşdüm, 300 manat pensiya verir, manat dövlət. Onu da istəmirəm. Deyirəm ki, haqqımı ver, sənin pensiyaya da istəmirəm, haqqımı yiyən çoxdur. Haqqı yemək Allahın qarşısında günahdır. Susmayaq, sükutunla danışma xalqımın əlqabarlı, zəhmətkeş insanı. Sən əzilməyə öyrənməmisən. Zaman-zaman xalqımın ədalətsizliyə qarşı etirazı sənin iradənlə, sənin səsinlə olub. Sən çəkiclə vurulan yox, vuran olmuşsan.
özünü hündürlükdə görənin dayandığı özül sənin zəhmətinin, əzabının nəticəsidir.